Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İcbari tibbi sığorta üzrə xidmətlər zərfinə yeni tibbi xidmətlər əlavə edilib. Musavat.com xəbər verir ki, İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin şöbə müdürü Pərvin Baxşəliyeva Xəzər xəbərə bildirib ki, xidmətlər zərfinə 794 sayda yeni tibbi xidmət daxil edilib. Onun sözlərinə görə bununla da 3344 xidmət icbari tibbi sığorta çərçivəsində həyata keçiriləcək. Onlardan 33-ü invaziv radioloji, 43-ü ambulator, 200-ü laborator, 522-si isə stasionar tibbi xidmətdir. Dəyişikliklərdən sonra bir sıra orqanların transplantasiyası əməliyyatları da sığorta paketində yer alıb. Pərvin Baxşəliyeva qeyd edib ki, ürək kusurlarının cərrahiyyəsi, sümük, əzələ uzadılması, serebral iflic zamanı, aşağı ətraflarda aparılan bükücü və tərin uzadılması, skolioz əməliyyatı kimi dəyəri yüksək olan tibbi xidmətlər də zərfə əlavə olunub. İki növ əməliyyatla bağlı illik say limiti isə aradan qaldırılıb. Qeyd edək ki, indiyə kimi sözgedən əməliyyatların illik limiti 300 müəyyən edilmişdir.